Bir gün geldi. Onun şaqraq sesiyle bütün kapı pəncərələr silkelendi. Taleyi her daim kederle kölgelenen, ama ruhu basılmaz bir memleketin hak sesi olmak istedi. Bəzən bunu bacardı, bəzən sarsıldı, ama yenilmedi. Bütün bir milletin ağrısını ürəyində həm daşıdı, həm bağırdı, haykırdı. Haykırdı ki, ayağa dursun büyük millet. İnsanın dəyəri onun qoyub getdiklərinə görə verilir. Və insanlar adətən daha çox bu dünyanı tərk eləyəndən sonra onların həyatı və fəaliyyəti araşdırılır və o zaman əsil qiyməti verilməyə başlayır və əslində insanın əbədi həyatda elən şey odur. Əməlləri onu əbədiyyən yaşadır. Yaxşı əməlləri də, pis əməlləri də. Rəhmətlə xatırlananlar və lənətlə xatırlananlar. Mikail Mirzə rəhmətlə xatırlanan bir insan. Bəlkə də çoxlarına qəribə gələ bilər ki, bir həkim və bir belə deyək, sənətkar haqqında söhbət eləyəcəkdi. Amma sizin çox maraqlı bir tandeminiz, bir dostluğunuz var idi. Mən istəyirəm elə dostluq münasibətlərindən başlayaq, sonra keçək digərlərinə. Bəli, Mikail Mirzə mənim dostum idi və dostum olaraq da qalır. Çünki heç vaxt unudulmaz bir şəxsiyyətdir. Mən həmişə o yadıma düşəndə aysberglər gözümün qabağına gəlir. Üzən buz dağları. O səhnədə aysberqin görünən hissəsi idi. Ancaq bütün aysberqlərin görünməyən hissəsi görünəndən qat-qat böyük olur, nəhəng olur. Uzun illərdə sizlə görüşmürük. Xatirimdədir ki, siz o vaxt Azərbaycan televiziyasına tanınızın bir yerdə çox gəlib gedərdiniz və belə deyək, televiziyamızda yəni sizin də öz bir dəstək xəttiniz var idi. Bugün təbii ki, Mikail Mirzədən danışırıq, atanızdan danışırıq. Bayaq söhbət eləndə dediniz ki, atamdan əvvəl hər şey başqa cür idi, atamdan sonra hər şey başqa cür oldu bütün mənalarda. Nə oldu, nə baş verdi? Bizə biraz danışın onunla. Əslində elə böyük bir hadisə baş verməyib. Sadəcə olaraq bir qədər təcrübəm artıb bəlkə də. Həyat təcrübəm artıb. Atamla birgə olanda mən onun hansı çətinliklərdən keçdiyini o qədər də dərk eləmirdim. Hardan gəldi, necə gəldi, o niyə əsəbi gəldi, niyə əsəbləşir axı, hansısa bir məsələyə görə. Amma indi o illərə qaydanda onun elədiklərinin hər bir işi öz təsdiqini tapır. Niyə görə? Bugünlər üçün ki, mən özüm onun, belə deyək, üzləşdiyi, o məsələlərlə bugün mən demək olar ki, gündəlik həyatımda üzləşirəm. Ona görə ona haqq qazandırıram. Fikirləşirəm ki, o məndən daha güclü olub. Mən bəlkə də onun keçdiyinin 30%-ini hələ keçməmişəm. Deyirəm, qəddim niyə belə bükükdür heykəlim? Deyirsən, bir zaman baş əyilməlilərə baş əymisən. Deyirəm, deyəsən, qışının biri gödəkdir heykəlim. Deyir, əvvəlki yerişlə yenidən bir yeri, ayağının biri irəli dartıb səni, o biri geri. Deyirəm, pəs əynin niyə belə söküktü, tökükdü heykəlim. Deyir ki, yazından, pozundan, min yalan sapını çəkiblər azından. Deyirəm, mən oğlum, mən heykəl. Mən əsla sən olmaq istəməzdim. Deyir ki, heç mən də bu ada, bu sana yonulmaq istəməzdim. Susay xanım, o Mikailin anası idi və deyilənlərə görə Səfəvilər şəcərəsindən idi. Onun ailəsi Ərdəbildən Qubaya, oradan da Şamaxıya və Ağsuya köç ediblərmiş. Bu isə Mikailin atası Şahvələt kişidir. Necə deyərlər, sovetlərlə mübarizə aparan kişilərdən biri idi Şahvələt kişi.
5 övladını kolxozçu əməyi ilə dolandıran Şahvələd dövrün məlum səbəblərindən bir çoxları kimi qaçaq ömrü yaşayır. Bir müddət sonrasa kəndə qayıdıb əkinçiliklə yaşamağa davam edir. Bəlli olduğu kimi atası qaçaq olub vaxtı ilə. Hətta 18 yaşında Nuru Paşanın müsəlmanlardan ibarət könüllü dəstələri olan İslam Qafqaz ordusunda xidmət göstərib, döyüşə-döyüşə gedib Bakıya çıxıb. Atam deyirdi ki, mən zaman-zaman atamın əllərinə baxanda zəhmətin nə olduğunu bilirdim. Gördüm ki, bu əllərə baxanda bildim ki, bu zəhmət əlidir. Amma eyni zamanda bu əllərə baxanda içimdə bir inqilab, tufan var idi. İçimdə bir sovetlərə qarşı ikrah var idi ki, insan əməyini istismar eləyib. Yəni bu əllərdə bir istismar görürdü atam, o qabarlı əllərdə. Mikail Mirzə torpağına, vətəninə, ölkəsinə, ailəsinə, dostlarına, seçdiyi peşəyə çox bağlı adam idi. O sənətinə münasibətdə çox əxlaqlı və namuslu adam idi. Mikail Mirzə bütün varlığı ilə seçdiyi peşənin aşiqi idi, həqiqi mənada aşiqi idi. Nə var? Nə olub? Nə baxırsınız? Sizinləyən, nə baxırsınız? Cavab verin, sizinləyən. Elə bilirsiniz, mən dəliyəm? Yox, mən dəli döyürəm, ağlım da yerindədir. Amma bax, oh, o günahkardır, o günahkardır. O da, bu da, hər şey günahkardır. Mikail Mirzə əksəriyyətin gözündə səhnədən boylandığı qədər idi. Hərçənd səhnədə boylanan Mikail Mirzə də çox böyük bir sənətkar idi. Böyük bu antik natiklik sənətinin müasir müqtədir bir nümunəsi idi. Azərbaycan dili ustası idi, Azərbaycan dili mütəxəssisi idi. Səhnə danışığı müəllimi idi. Mənim müəllimim olub. Mikail Mirzə, səhnə danışığı müəllimim, Əzzağa müəllim, Quliyev və Mikail Mirzə. Müəllim olmadan da əlavə olaraq bunlar bizə həmişə doğrudan atalıq göstəriblər, qardaşlıq göstəriblər. Çətin vaxtlarımız olanda yanımızda olublar, əlimizdən tutublar. Əlimizdən tutub televiziya aparıblar, proqramlara aparıblar. Maddi sıxıntılardan qurtarmaqdan ötəri vasitələr düşünüblər. Yəni, özlərinə çatacaq şeylər belə tələbələri ilə paylaşmağı bacarırdılar və Mikail Mirzə bu mənada o başda olan müəllimlərimizdən idi. Günlərin bir günü oğul övladı Mikail, mən Bakıya gedirəm deyəndə atasının etirazı ilə qarşılaşır. Bu qədər dərdi səri, işi gücü qoyub hara gedirsən? O, mən bütün dərdləri qəlbimə doldurub gedirəm və bir gün bu kəndə söz sahibi kimi qayıdacağam, deyir Mikail. Zaman gəlir, Mikail sözünün ağası olmağı bacarır və onun şaqraq səsini sadəcə doğulub böyüdüyü bir kənd yox, bütün məmləkət işidir. Deyirdi, insanların güzaranı, içində olan hansısa bir yeniliyin, belə deyək, cəmaatın həyatına gətirilməsi, Axsunun problemləri, Axsunun dərdləri və təbii ki, oxuduğu, mütaliə elədiyi kitabları, o kitabları çox oxuyurdu, çoxlu kitablar oxumuşdu. Bəlkə də o qəhrəmanlardan təsirlənmişdi. Amma ən böyük başlıca o idi ki, Mikail Mirzədə Şahvələd kişinin o genetik ruhu var idi. O qaçaq idi, o sözlə döyüşmürdü, o bəlkə də silahla döyüşürdü. Onun genetik ruhu idi ki, keçdi Mikail Mirzəyə və Mikail Mirzəni söz meydanına gətirdi. Əslində məqsəd eyni idi. Məqsəd eyni idi. Ədalət haqq uğruna mübarizə aparırdı. Məqsəd eyni idi. Sadəcə biri sözlə mübarizə aparırdı. Biri də sözü ilə, o birisi isə gücü ilə mübarizə aparırdı. Bura sən nə deyirsən, şair? Bugün gözümə çox nəşəli görünürsən. Şənlik. O da şənlik. Bu da şənlik. Qovğa. O da qovğa, bu da qovğa. Yalnız, bəli, yalnız arada bir fərq var ki, siz cəngavərlər
insan kanına her siz, bir şairlerse gülgün şaraba. Onda dehşet ve vehşet var, onda zövk ve şetaret. Sizin her nereleriniz yüreğleri kopardır, insanları parçaladır, anaları ağladır. Şairlerin eş, nuş teraneleri ise kinleri, kederleri öldürür, yüzleri, könülleri güldürür. Siz insan kafalarını kırarken, biz de o kafalardan düzeldilmiş kadehleri birbirine vurur. Mikail Mirza'da fahiş yok idi. Bilirsiniz, şiir deyirdise de, yüreğinden keçip gedirdi. Önce buradan keçirdi, sonra buradan. Mikail'in ifalarında bir deli aşık. O bütün manalarda bir deli aşığıydı. Azadlık istemiyorum zerre zerre, gram gram. Kolumdaki zincirleri gram gerek, gram gram. Azadlık istemiyorum bir hep kimi, derman kimi. İsteyeyim sema kimi, güneş kimi, cihan kimi. Çekil, çekil ey gaspikar. Ben bu esrin cür sesiyem. Gerek değil sıska bulak. Ben ummanlar teşnesiyem. Bazıları Mikail Mirza'nı böyle deyək də, bəzən pafos aktyoru filan ezadı kimi qəb. O Mikail Mirzənin xarakteriydi. O Mikail Mirzə emosiyasıydı, enerjisiydi, temperamentiydi. Bəzən zəif, güçsüz, içi sönük, içində ocağı olmayan, çoxdan içi küllə dolu olanlar bəzən bir... Ateşli adamdan, ateşli danışıqdan xofa düşürlər və ona, belə deyək də, nəzərdən salmaqdan ötəri ad qoyurlar ona. Amma vətəni sevmək, milləti sevmək, ölkəsini sevmək, peşəsini sevmək, sənətini sevmək, onun aşığı olmaq və bunu göstərmək və bu eşqlə yaşamaq hər adama nəsib olmur, hər sənətçiyə nəsib olmur. Ümumiyyətlə, Mikail Mirzənin yanında olmaq, indi oğluyam deyə demirəm, dostları da bunu deyirlər, hər bir kəs deyir bunu. Bir saat, iki saat Mikail Mirzənin yanında olmaq elə bil ki, adamı ruhən sakitləşdirirdi. İnsan özünü köməkli hiss eləyirdi. Hiss eləyirdin ki, yanında sənə arxa duracaq, sənə qəhmər çıxacaq bir şəxs var. Əgər sənin haqqın tapdalanacaqsa, o haqqı 10 nəfərin içində yalnız Mikail Mirzə müdafiə eləyəcək. Hər insan etmədiyi yaxşılıqlara görə günahkardır. Belə deyirdi Tolstoy. Yəni, əgər gücün yetdiyi halda əl uzatmırsansa, deməli, günahkarsan. Kimsənin bundan xəbəri olmasa belə, günahkarsan. Amma bəzən içindəki xəbisliklər, paxıllıqlar insanı məcbur edir ki, başqasının günahına girsin. Oyunlar elə qurulur ki, bir tanrı, bir də sən bilirsən günahsız olduğuna. Digər obrazları öz yerində. Amma yaratdığı günahsız Abdullah obrazı ilə Mikail Mirzə dediyim bu həqiqətləri çox möhtəşəm şəkildə çatdıra bilmişdi. Sonda Abdullah bəraət alsa da, amma yaralar sağalmaz qalırdı. Sən dedin, mən də inandım. Sonra nə oldu? Yıxılıb yatdın? Yox. Gün qalxanda gəlib məni həbs etdilər. Vallah mənim günahım yoxdur. Abdullah Nişevoli Znaib. Arağım et məni. Yey boga, maya minan et. Mən namuslu adamam. Lazımsa and içib. Molla çağırın, Kur'an getirin, hükümetten, sarvan kazasından soruşun. İsteyirsiniz bütün borçalını yığın bura, hamı təsdiq eləyər ki, mən bir adamın da toğuna daş atmamışam. O həm də təkcə günahsız Abdullah deyildi, o həm də günahsız Mikailin obrazıydı ki, buna səhnədə meydan verilmirdi. Bunun
hakkı çatan obrazlar verilmirdi. Bunun meydanını daraldırdılar. Bunun meydanını bağlayırdılar. Ve oradan imkan düşende o günahsız Mikail'in haykırtılarıydı. Aslında günahsız Abdullah obrazı. Özüzüm naşaray ay gün diyay keşeray ağlamam bu kapını ay bir gün ay yaşaray ağlamam vur köpeğimi vur Abdullah vur Abdullah'ı vur! Niye durmuşsan? Niye ağzıma ayırıp bakırsan? Vur reyinden kara kanlar kesen Abdullah'ı! Vur! Sen o murdar ki güllen benim kalbimi bir parçalayana kadar okuyacağım! Vur! Azizi! Abdullah! Geceler de yatağında çok narahat yatırdı. İllah da eğer hansısa bir şehir gecesinden kaydırmışsa, çıkış eləmişsa veyahut hansısa bir tamaşadan sonra o səhərəcən yata bilmirdi. Onun ürəyi çırpınırdı. O çırpınırdı, az qala atılırdı göyə, təsəvvürünüzə gətirin. Və o atıldıqca mən də elə diksinib yuxudan oyanırdım. Və hər o elə olanda mən də həyəcan keçirirdim. Qorxurdum ki, günlərin bir günü itirəcəm. Ola bilsin ki, elə gecələrin biri ürəyi diyansın. Mən bundan çox qorxurdum, həqiqətən də. Mikail sözün cəvhərinə inən bir sənətkar idi. Mikail özünün çok sevdiği bu iki misrası var. Balasağınlı Yusuf'in deyir, pertem bir cəkişi tapmadığımdan, dert başımdan basır, qəm ayağımdan. Büyük istedadlar xalqının bütün mental dəyərlərini, bütün enerjisini, gücünü özündə gəzdirən pəhləvan qəhrəmanlar çox az idi. Az istedadlardan, az büyüklərdən biridir Mikail Mirzə. Mənə ata desələr bil ki, sənsən evladım. Mən sənin cübatından fərri oğul olmadım. Nədir mənim istəyim? Bax, beləcə bir salon. Bir stəkan təmiz su. Bir xitabət kürsü. Qoy şehrimin yursası dalga dalga yayılsın, yerdə, göydə ayılsın, kürsülərə sığmayan cəsur şehrim, ər şehrim, təpədən dırnağacan silahlı əskər şehrim. Mən sənin qüdrətinlə, sənin söz raketinlə min düşmən bayrağını torpağa saldıraram, sənin qüdrətinlə mən Bakıdan Təbrizəcəm. Bütün Azərbaycanı ayağa qaldıraram. Biz onu həmişə belə şaqraq, alovlu, qışqıran, hayqıran görmüşüydü. Mənə maraqlı evdə də eləydi. Mənə elə gəlir ki, o hər yerdə eləydi. Dəyişməz bir insan idi. O baxır anlara. O anlara baxır, düzdür. Belə deyək də, mən ömrü boyu zəhmin təsiri altında yaşamışam. Hətta mənim bezən vaxtlarım da olub. Mən öz-özümə demişəm ki, mənim atam niyə məsələn başqaları kimi belə çox gülmür, mənim üzümə çox gülmür, belə çox zarafat eləmir bəlkə də. Belə deyək, ciddi idi. Tam məni ömrü boyu tətikdə saxlayırdı məni. Tətikdə saxlayırdı. Yəni qoymurdu ki, mən ləsəliyim, qoymurdu ki, mən boşalım. Elə bir də görürsən, lap bir az artıq yatanda, bir də gördüm başımın üzərində şaqqıldayırdı belə bir şeirlə deyir. Döyüş amansızdır, səhər yuxudan, qələm avtomatdan tez durmalıdır. Qələm avtomatı, teleskop, topu, insan vəhşiliyi susturmalıdır. Dur ayağa! Bu dünyanın ən yaxşılarından, ən doğmalarından doğma adam idi o. İfallı sükutu, dərdi içində böyüyən kişiydi Məmməd Araz. Dost bildiklərinin namərcə kürəyinə sapladığı baltalar yıxmışdı onu. Amma səsini içinə gömüb əbədi sükuta çəkilmişdi. Pıçıldamaq belə istəməmişdi bu xəyanəti. Hər dəfə Məmməd Arazdan danışanda Mikail Mirzəni də xatırlayıram. Əminəm ki, mənim kimi yüzlərlə bu fikirdə olan adam var.
Sanki Tanrı da Mikail Mirzəni Məmməd Arazboyda bir sükutun səsi olmağa göndərmişdi yeryüzünə. Biri yazır, o biri də oxuyurdu bu dərdləri. Qarım yoxum, səninliyəm, azım çoxum, səninliyəm, şirin yuxum, səninliyəm. Atın məni tank altına, əzdin məni didim didim, kəsmir əgər söz qılıncım. Didim məni didim didim, atın məni tank altına, qundaqdakı bir körpəni xilas edim. Neçə səni, neçə məni xilas edim. Səninliyəm, özü dəmli, sözü dəmli rəhbər adam 1918-də vuruşurdu. Döyüb danışmırdı, rəncbər atan, rəncbər anam. Səninliyəm, ey yaradan, səninliyəm. Məhv olmadı Azərbaycan, səninliyəm. Ya bir mərrə yatırt bizi, ya bir mərrə oyat bizi, ya yenidən yarat bizi, səninliyəm. Ya yatmısan koca vulkan, səninliyəm. Ayağa dur Azərbaycan, səninliyəm. Məmməd Araz, Xəlil Rza enerji sərf eləyiblər həmin şeirə. O şeirlər enerjidirlər. Şair öz enerjisini köçürüb kağıza. Mən onları enerji kimi qəbul edirəm. Hansı enerjini sərf eləyibsə, o enerjinin bir zərrəsini itirmədən mən onu götürə bilirəm oradan, götürürəm. Bu mənim bacarığımdır. Götürəndən sonra içimdə olan çox böyük enerji var. O enerji ilə mən onu qatıb qarışdırıram bir yerdə. Mən səhniyə çıxanda ora gələn 200-dü, 300-dü, 500-dü, bilmirəm nə qədərdir, həmin tamaşaçının bütün enerjisini əlindən alıram. Mikail Mirzə gözəl bədii qiraətçi idi. Mənə belə gəlir ki, Azərbaycan tamaşaçılarına böyük şairimiz, filosof şairimiz Məmməd Arazın şeirlərini, inqilabçı şairimiz, bütün ruhu ilə Azərbaycana bağlı olan şairimiz Xəlil Rızanın o gözəl sənət nümunələrini Azərbaycan tamaşasına o eşqlə ancaq Mikail Mirzə sevdirə bilərdi və Mikail Mirzə bunu çox gözəl bacarırdı. İndiyə qədər hamının yandaşındadır Mikail Mirzənin Məmməd Arazın Qalx Ayağı Azərbaycan şeiri. Ondan sonra o şeirin çox ifaçıları olub. Amma heç kim Mikail Mirzə zirvəsini fəth eləyə bilməyib. Mikail Mirzə mənim cihad essemi Qocalı faciəsinə həsr olunan onu ifa eləyib teatrda bir dəfə. O esseni onun ifasında dinləyəndə Qocalı faciəsi bütün rəngləri ilə, o bütün ruhunun enerjisi ilə çatdırdı tamaşaçılara. Torpağım, daşa varlığınla insansan, daş göyələr deyən atamın ruhu, sən də kömək ol mənə. Ey gözə görünməz, arxasızların dayağı, köməksizlərin arxası, bir zərrəlik hüceyriyə dünyanı sığışdıran kamil sənətkar, müqəddəs ruh, sən də kömək ol mənə, kömək olaq, çəpər olaq, dayaq olaq bir-birimizə, Azərbaycan qızları, Azərbaycan oğulları. Şəhad fışqırır vətən, şəhad müqəddəs müharibiyə, son döyüşə, ölüm dirim savaşına hazırsız mı? Hazırsız mı? Ya Allah! Mikail millətinin dərdləri ilə yaşamağı bacaran adam idi. Və bu təsadüf deyildi ki, Mikail Milli Məclisimizin deputatı oldu, millət vəkili oldu. Yəni Mikail Mirzə həm ictimai xadim idi, Mikail Mirzə gözəl müəllim idi, Mikail Mirzə gözəl dost idi, gözəl aktyor idi. Onun keçdiyi yola nəzər salanda fikirləşirəm ki, o nə boyda onun ürəyi var idi. Hələ o ürək
59 yaşında eğer dayandısa, o büyük bir möcüzedir. Belki de öyle bir insan, öyle bir emosiyayla insan, öyle bir mübariz insan, çetinliklere sine gelen, bütün çetinliklerden geçen, zərbələr alan insan, belki de ben hesab edirəm ki, 59 il yox, belki de o ürək 40 il yaşamalıydı, 35 il yaşamalıydı. Ama onun özü bir möcüzədir. Söz dediğin əbədi nəşə və yenə də söz dediğin əbədi qəlb yarası ola bilər. Bəzən bir söz ya da bircə cümlə eşidərsən, özün susarsan, amma bütün varlığını şübhələr gəmirər. Görüntü aldadıcı ola bilər, fəqət söz dediyin ağır gələr ruha. Bu mənada Mikail Mirzə söz adamıydı. Onlarla şairdən yüzlərlə, minlərlə şeir əzbər bilirdi. Necə deyərlər, sinə dəftər idi. Amma bir də var özünün ürəyindən qopanlar. Sözə sevgisi, dəyəri o qədər güclü idi ki, yazdıqlarını üzə çıxarmağa ifal edirdi. Adamın Allahı var. Üzə çıxarsaydı yazdıqlarını, cilt-cilt kitab nəşir etdirən dırnaq arası şairləri qatlayıb rəfə qoyardı Mikail Mirzə. Bəlkə mən indi cilt-cilt bəlkə də kitablar yazmışam. Mən özümə qarşı amansız olduğum üçün heç bir sözlə, heç bir yazı ilə razılaşa bilməmişəm. Yazmışam və bilmişəm ki, yazdıqlarım hamısı cəfəngiyyatdır, boşdur. Hər də mənə sual verirlər ki, sən şiir yazırsan, tamura şey. Mən istəsəm şiir yazaram. Amma mən bilə ki, şair deyirəm. Döndü arzuların qanatsız quşa. Hər addım başında çırpıldı daşa. Çırpına, çırpına. Yaşa, yaşa. Birazca da dön. Bu səbrin dözümün yox mudur sonu? Ömür qaçaraq da kim qovur onu? Mikail, sinən Əzrail qolub. Bir atçada döz, bir atçada döz. Otursaydı yazmağa, bəlkə də bir şair kimi çox gözəl onun şiirləri var idi. Son zamanlar o ürəyi ağrıyandan sonra elə bil ki, biraz ürəyini boşaltmaq üçün şiirlər yazırdı. Çox həssas, yəni duygusal şiirləri var onun. Mikail Mirzə dediyiydi, danışdığıydı. Dediyi və danışdıqları onun yaşadıqlarıydı. Mikail Mirzə Allahın bu millətə əta elədiyi çox böyük bir istedadıydı. Mikail Mirzə həm də bütün dostlarının qayğıları ilə yaşamağı bacaran biriydi. Mikail Mirzə heç vaxt dostlarını xəyanət eləmədi. Mikail Mirzə həmişə dostlarının problemlərinin həlli oldu. Bütün mənalarda. Mikail Mirzə qazandıqlarını yığan deyildi. Mikail Mirzə əlində olanı paylaşmağı bacaran, həqiqətən çox səxavətli və geniş ürəkli bir insanıydı. İblis! O böyük at! Ne kadar şaulu bir heyrat, her ülkede, her dilde anılmakta o şöhret. Herkes beni dinler, fakat eyler yine nifret. Herkes beni aciz kulken, esler de ofer. Lakin, beni tehkir eden ey eblehi miskin, olduqca müsallat sana bil nefsleyimin. Pencemde de mağda mezilip kırılacaksın. Daim ayak altında sönüp məhv olacaksın. Mətin Bey, bütün bunları belə deyək de, sinə gələn həm də bir qadın var idi. Həyat yoldaşı, sizin ananız. O necə dözə bilirdi bu gərginliyə, bu belə deyək, yəni qeyri-adi bir insan idi da. Yəni onun gücünə, sürətinə çata bilirdi mi? Biraz onların münasibətlərindən də istəyirəm bizə danışasınız. Anam belə deyək, xarakter etibarilə biraz başqa cür insandı. Bəlkə də bir od olsaydı, iki od bir yerdə o qədər yaşaya bilməzdi. O bir qədər belə deyək, daha samballı, daha sakit və hər bir şeyə belə normal baxır. Alınmadı. Amma tam da o yox idi. Necə yəni alınmadı? Alınmalıdır. Bilirsiniz, başqa cür insandı. Öz hörmətini bilən, öz yerini bilən,
Çox şeyə qarışmayan bir insandı. Bəlkə də Mikailin görmək istədiyi başqa bir xarakterli, daha çılğın, daha belə emosional bir qadın deyil. Başqa cür onu tam əksidir belə deyək. Əksidir. Bəlkə də belə olması daha yaxşı. Bəlkə də belə olması daha yaxşı. Teatr hekayələrində də oxumuşuq, bəzən şahid olmuşuq. Səhnədə ölməyin özü belə ən böyük şərəfdir, inanın. Ən böyük arzum səhnədə ölməkdir. Tamaşaçı qarşısında ölməkdir. Ürəyi partlayıb birdən-birə ölmək. Ürəyi dayanıb birdən-birə ölmək. Və bəlkə də o taliyi məni gözləyir. Ah, nələr danışır bu söz? Əlvida! Əlvida, böyük təbiyyət! Əlvida! Əslində, Mikail Mirzə hər səhnəyə çıxışında bu taleyi yaşayırdı. Adam elə gəlirdi ki, ürəyi bu dəqiqə dayanacaq. Amma ürək də daş deyil ki, dözə bildiyi qədər dözürdü sahibinə. Hər hayqırtısında bir parçası qopurdu. Oyanmışam öyləcə sənsiz. Əzizim, durma, qaç. Araya gözəl gənc dayan. Çox tələsməyin. Bu qəbir yaxşıdır hər kiniz üçün. Öldürərsən onu Aleko burax. Tamam üstün başın qandır, bircə bax! Ah! Demək olar ki, hər bir o çıxış elədiyi görüşdə, millət vəkili seçkilərində, o seçki qabağı elədiyi çıxışlarda, sonra dövlətin tədbirlərində demək etdiyi çıxışlarda bir neçəsində olmuşdu, hətta huşu gedmişdi, yıxılmışdı da. Bəli, bizə xəbər verməmişdilər, sonradan mən xəbər tutmuşdum. Çıxışlar zamanı. Bəli, bəli, Əli Bayramda yıxılmışdı. Əli Bayramda ürəyi getdi, yıxıldı. Orada da gücdən xilas eləyiblər. Yaxşı ki, yanlarında həkimlər olub, xilas eləyiblər. Yoxsa ola bilərdi ki, bəlkə də biz elə orada Əli Bayramında onu itirə bilərdik. Və bir gün tab gətirmədi. İçindən ovulmağa başladı. Onda Mikail Mirzə Akademik Milli Dram Teatrında Aydın tamaşasını hazırlayırdı. Əslində Aydın obrazını özü oynamalıydı. Amma nə özü, nə də heç kim ürəyinin buna tab gətirəcəyinə inanmırdı. Odur ki, obrazı xalq artisti, həm də tələbəsi Nurəddin Mehdixanlıya həvalə edir. Sonra yeyib yatmaq, yenə yemək, yenə yatmaq, sizcə bu həyat mıdır? Bütün ictimaiyyətin qabağında elan elədi ki, bundan sonra aydınacaq Nurəddin Mehdixanlı ola bilər. Və mən bu arzumu, bu işimi, bu rolumu Nurəddinə bağışlayıram. Və bunu da bacarmaq aktyorun. İşi deyil, hər kişinin işi deyil. Bu dərəcədə böyük bir hədiyə eləsin tələbəsinə və aktor yoldaşına. Və o zaman tamaşadan sonra bizim ulu öndərimiz tamaşaya gəlmişdi, 2000-ci il idi. Orada bir söz dedi. Mən Mikail Mirzəni gözəl aktor kimi tanıyıram, müəllim kimi tanıyıram, vətənpərvər kimi tanıyıram. Amma mən onun rejissor kimi bu günləri çox böyük bir istedadın şahid oldum. Və əgər bundan sonra Mikail Mirzə bu yolu seçərsə, mən ona ancaq uğur arzulayıram. Tamaşanın premyerasından sonra Mikail Mirzənin vəziyyəti ağırlaşmağa başlayır. Əməliyyat qaçılmaz idi. Hərçənd ki, özü buna etiraz edirdi, amma oğlu Mətin onu əməliyyata məcbur edir. Kim bilir, bəlkə də ürək sahibi ürəyinin ovulduğunu, onun ipə sapa yatmayacağını yaxşı bilirdi. Yəni bir də haracan gedər bu ürək gedər də, ömrüm haracan qalıb oracan yaşayım. Çünki bu ürəyi Allah Taala ilə bir ki bizə verib də bu canı. Yəni Allahdan tikilib də o ürək. Yəni Allah Taala onun sapını Allah Taala tikib. Yəni ona başqa bir müdaxiləni o qəbul eləmədi. Hətta artıq orada demək klinikada olanda səhərsi gün əməliyyata girməli idi. Yenə məndən bir söz aldı, dedi, bəlkə getməyim sabah. Buradan duraq, götürək bütün paltarlarımızı, əşyalarımızı geri qayda. Nəsə ürəyimə gəldi, dedim, yox.
ve böyle diye peşmanlık hissi geçirdim. Üzdüm de belki evveler fikirleşirdim. Gelmeseydi belki başka cür olardı. İndi yenəcən belki yaşayardı. Ama yine de onu da bilmiyorum. Onu da ben belə deyə deseydim qayıdaq geri belki de sonra peşmançılığını çəkərdim ki mən qoymadım onu əməliyyat olunmağa. Mətbə əməliyyat başa çatmadı yoxsa necə baş verdi o proses? Əməliyyat başa çatdı. Sadəcə olaraq ürəyi tikəndə problem oldu. Mən bayaq dediyim kimi həkim bildirdi ki ürək ovulur. ...59 il yaşadım Mikail Mirzə. Ama bütün bu iller ərzində içinde olduğu insanın ləngərinə necə dözə bilmişdi ürəyi? Bunu bir ürəyi, bir də Mikail özü bilirdi. Hər ürək tab gətirməz bu dəsgaha. Ama əgər dözə bilmişdisə, deməli ürəyi də özü kimi qəhrəman idi. Hər səhnə təqdimatında ölümlə üz-üzə qalırdı desək, yəqin ki yanılmarıq. Bu nə tərif, nə də böyük bir pafos deyil. Əlahəzrət fakt göz qabağındadır. Bir dəfə, yəni əslində bu sonuncu dəfə idi. Qapım döyüldü iş yerimdə, kafedramda. Mikail bütün o gözəlliyin, əzəməti ilə daxil oldu. Dedi ki, mən gedirəm Almanya əməliyyata. Üç nəfərlə görüşdüm, vidalaşdım. Onun bir də sənsən. Mən düzü pis oldum. Çox qəribə onun belə deyək ki öncə görmə olan insanın ürəyini oxumaq qüdrəti də var idi. Sonuncu dəfə özü özünü oxudu və bizdən vidalaşmamışdan xeyli əvvəl və bizdən ayrıldı getdi. Əməliyyatdan sonra 8 ay biz Bakıda olduq, burada da düzdür klinikada. Yəni o artıq hiss eləmədi. Hiss eləmədi çünki beyin zədələnmişdi. Ama çalışırdık, her başından çalışırdık ki belki ruh vereyim. Ama size deyim ki vallahi o hisselemeye de o ben onu yatakta görürdüm, o oradan kalkmak istiyordu. Yani hekimler dediler ki bu çok mucize bir şeydi. Beyin hisselemir ama neyse hansı işaretler var içeride. Beden kalkmak istiyor. Özü özünü güz verirdi ki kalksın. Mesela özü getiriyor. Yani son ana kadar o elə bir ki özü özüyle mübarizə aparırdı. İçinde mübarizə aparırdı. Mikail Mirzə Azərbaycanlı kimi yaşadı və Azərbaycanın uğrunda da bütün həyatını, ömrünü, gəncliyini, sağlamlığını verdi və bizdən ayrıldı. Mikail Mirzə həmişə xatırlanacaq. Çünki Mikail Mirzə Azərbaycan xalqının qənimət oğullarından idi. Açın foyedəki qapı pəncərəri, qoy bütün küçə dinləsin. Açıldı bütün pəncərə və qapılar, həm də perdeler. Ve sadece bir küçə dinlemedi onun sesini. Herkes dinledi. Ruhu alovlu bir millet dinledi onun haykırtısını. Ve zaman geldi, perdeler bağlandı. Ama o ses unutulmadı. Çünkü ne kadar geç gelse bile ne adalet gereksiz olur, ne de kahramanlar unudulmur. Mikail Mirzə ədalətli qəhrəman idi və hər daim də belə xatırlanacaq.